100 yaşdan çox yaşayanların 5 vərdişi. Dünyanın müxtəlif bölgələrində, Yaponiyadan Kosta-Rikaya qədər uzanan və mavi zonalar adlandırılan yerlərdə 100 yaşı ötən insanların uzun və sağlam ömrünün sirri sadə vərdişlərdə gizlidir. Mütəxəssislər bu insanların uzun ömürlülüyünü təkcə genetika ilə deyil, gündəlik həyat tərzi ilə də əlaqələndirir. Onların əsas 5 vərdişi. 1. Təbii fiziki aktivlik. İdman zallarına getmədən gündəlik hərəkətdə olmaq, bağda işləmək, əkinlə məşğul olmaq və digər açıq havada hərəkətlilik. 2. Stresi idarə etmə bacarığı. Günorta yuxusu, axşam söhbətləri və dincəlməyə vaxt ayırmaq onlar üçün adi haldır. 3. Balanslı və düşünülmüş qidalanma. Az, lakin təbii məhsullarla qidalanmaq, süfrədən tam tox olmadan qalxmaq. 4. Güclü ailə bağları, ailə birliyi, nəsillər arası münasibət və birgə zaman keçirmək ön plandadır. Və son olaraq 5. Aktiv sosial həyat. Qruplar, könüllülük və dost çevrəsi ilə sosial əlaqələri möhkəmləndirmək. Onların həyat fəlsəfəsi hər gün üçün yaşamağa səbəb tapmaq və minnətdar olmaq üzərində qurulub. Bu isə həm psixoloji, həm də fiziki sağlamlığın təməl şərtlərindəndir.